Mən Tural müəllim, bu günləri sertifikasiyada deməli 25 may tarixində Azərbaycan Respublikası Təhsil İnstitutlarının keçirdiyi iftar riyaziyyatdan sınaq suallarının izahını verirəm. Video başlamamışdan əvvəl davamlı videolar üçün kanala abunə olmağı unutmayın və onlayn və yaxud əyani dərslərə qoşulmaq üçün ekranda göstərilən nömrə ilə əlaqə saxlaya bilərsiniz. 070 367 32 22 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Deməli, sualları işlədikdən sonra da cavablarınızı yoxlaya bilərsiniz. Yəni, əgər bir sualı işlədinsə, videonu dondurursan, baxırsan, sonra isə izaha baxırsan. Yəni, birinci özün həll edirsən, sonra yoxlayırsan ki, düz almışsan ya yox. Bu şəkildə işləyə bilərsiniz. Başlayırıq, deməli, əziz müəllimlər, birinci sualdan. Bölən 15, natamam qismət 48 olarsa, ən böyük bölünəni tapın. Deməli, bu sual qalıqlı bölməyə aid olan sualdır. Biz bölünəni A hərfindən işarə edək. Bölünənimiz A hərfi olsun. Və deməli, A-nı bölürük 15-ə. Deyir ki, natamam qismət 45. Və bizə ən böyük qiymət soruşursa bölünənin, biz bilirik ki, qalıq bölənlə müqayisə aparılır. Biz burada qalığı ən yaxşı halda 14 götürə bilərik. Çünki qalıq həmişə böləndən kiçik olur. Yəni, qalıq böləndən kiçik olduğu üçün biz qalığı ən yaxşı halda ən çoxu 14 götürə bilərik. Deməli, indi isə burada A-nın ala biləcəyi ən böyük qiymət tapacaq. A-nın alacağı ən böyük qiymət tapanda da 48 ədədini vuracaq 15-ə və üzərinə qalığı gələcəyik. Yəni, 14-ü gələcəyik. 48 vurulsun, 15 üstə gələk 14, o da bizə 734 verəcək. Deməli, birinci sualın doğru cavabı olacaq A variantı. Gəldik növbəti ikinci suala baxırıq. İkinci suala keçirik. Aha. Növbəti sual isə gördüyümüz kimi yuvarlaqlaşmadan sualdır. Deyir, hansı ədədi 10 minliklərə qədər yuvarlaqlaşdırdıqda azalar. Deməli, biz bu ədədlərin əvvəlcə 10 minliklərinə ayıracaq. Deməli, məsələn, 639.742 ədədində deməli, 10 minlik 3-ə düşür, buradan olur. Sonra digər 782.000-də bura düşür, 945.000-də bura düşür, 308.100-də bura düşür, 296.812-də isə 10 minlik bura düşür, düzdür. Və indi biz bilirik ki, ədəd azalması üçün həmin 10 minliyin sağındakı rəqəm 0, 1, 2, 3, 4 rəqəmləri olsa ədəd azalar. Əgər bu rəqəmlərdən böyük olsa, yəni 5, 6, 7, 8, 9 olsa, o zaman ədəd artar. Deməli, burada azalan deyirsə, hansını götürəcəksiniz? Deməli, B variantını götürəcəksiniz. Çünki sağındakı rəqəm 2-dir. Qalanlarında hamısında 4-dən yuxarı rəqəmlərdir. Məsələn, A-da 9-dur, C-də 5-dir, D-də 8-dir, Y-də 6-dır və s. Deməli, doğru cavab B variantı olacaq. Bu da yuvarlaqlaşmadan sual idi. Növbəti sual, 28-ci sual. Deyir ki, ədədi mərtəbə toplananları şəklində göstərin. Deməli, burada ədədin ayrılışına baxacaq bu suallarda. Deməli, ədədin əvvəlcə oxunuşuna baxaq. 7.088.502 ədəddir. Yəni, belə yazılmalıdır. 7 vurulsun 1 milyon. 1 milyonda neçə dənə 0 var? 6 dənə 0 var. 7 vurulsun 1 milyon. Üstə gəlinsin 0. Yəni, 100 minliyə çürdü, o yazmırıq. Deməli, sonra birbaşa 10 minlik gəlir. İndi ardım buradan yazıram. Üstə gəlinsin 8 vurulsun. Deməli, 8 vurulsun 10.000, yəni bax bu 8-i götürürük, bu 8-i, onu da sağında görürsünüz də, deməli 4 dənə rəqəm var, yəni 10.000-ə vurursunuz, üstə gəlinsin, digər 8 vurulsun 1000, üstə gəlinsin 5 vurulsun 100, üstə gəlinsin, 100-lükdə 10-luqda 0 düşür və ona görə 2-ni götürəcəyik, 2. 2-ni 1-ə vura da bilərik, elə olduğu kimi yaza da bilərik, burada olduğu kimi yazıblar. Deməli, bu da eləyəcək 7 milyon. Üstə gəlinsin 80.000, üstə gəlinsin 8.000, üstə gəl 500, üstə gəl 2. Elə A variantı gördüyümüz kimi doğru cavab olacaq. Baxın, 7 milyon, 7-nin yanında 6 sıfır, 8-in yanında deməli 4 sıfır, yəni 80.000, üstə gəlinsin 8-in yanında 3 sıfır, 8.000, 502. Yəni A variantı tam doğru cavabdır. Gəldik, deməli, növbəti sualların izahına baxırıq. 29-cu sual. 29-cu sual mərtəbə sinifdən sualdır. Deyir ki, 47 yüzlük, 2 onluq və 7 təkrik
hansı ədədə uyğundur? Deməli, biz burada 47-ni vuracağıq 100-ə, çünki burada 100-lük deyir. 2-ni vuracağıq 10-a, çünki 10-luq deyir. Və 7-ni vuracağıq 1-ə, təklikdə isə 1-ə vurursan və alınan ədədləri topluyuruq. 4700 üstə gəlinsin, 20 üstə gəlinsin, 7, o da eləyəcək 4727. Yəni, hansı cavab doğru olacaq? Burada B variantı doğru cavab olacaq. Gəldik növbəti suala, 30-cu suala. 3 ardıcıl tək ədədin cəmi 177-dir. Ədədlərdən ən böyüyünün təkliklər mərtəbəsində hansı rəqəm durar? Burada deməli, belə yaza bilərsiniz sadə şəkildə. 177-ni əvvəlcə 3-ə bölərik. O da eləyir 59. Yəni, 3 dənə nöqtə qurarıq. 59 bu ədədlərin ortasında durar. Söhbət hansı ədədlərdən gedir? Tək ədədlərdən. 59-dan əvvəl gələn tək ədəd 57, 59-dan sonra gələn 61-dir. 61 ədədlərdən ən böyüyüdür. Deməli, ədədlərimizdən ən böyüyü hansı oldu? 61. İndi bizə deyir ki, təkliklər mərtəbəsində hansı rəqəm durar? 61-in təkliyi 1-dir, də düzdürmü? Deməli, təkliyində duran rəqəm 1 olar. Cavab Y variantı olacaq. Eləcə də bunu yenə deyirəm, tənlikdən də yaza bilərdiniz. Yəni, tənlikdən də yazsanız, bu şəkildə yazacaqdınız. 3 ardıcıl tək ədəd x üstə gəl 2, tək ədədlər 2-yi çıxardır. Üstə gəl x üstə gəl 4. Yəni, bu qaydadan da yaza bilərdiniz. 3x üstə gələk 6 bərabərdir, 177 edir. İndi biz 177 edir. 3x bərabər olacaqdır. 177-dən 6 çıxanda 171. X-i də 171-i də 3-ə böləndə o da düşəcəkdir 50, deməli 57. İndi bizdə ən balacası 57 olacaqdır, növbəti 59, ən böyük isə 61 olacaqdır yerinə qoyanda. Yenə də eyni cavabı alacaqdır. 61-in təkliyində duran rəqəm 1-dir. İkinci sualında dedim sizə. Gəldik növbəti suala, deməli 31-ci suala baxırıq. 31-ci sual. Şagird 5 mərhələli bilik yarışında iştirak etdi. O mərhələlər üzrə deməli 45, 61, 55 və 70-79 xal topladı. Onun topladığı xallar üzrə orta xalını tapın. Deməli, burada biz ədədi orta tapacağıq. Ədədi orta necə tapılır müəllimlər? Deməli, ədədlərin cəmlərini onların sayına böləcəyik. Yəni, buradakı ədədləri toplayıb, həmin ədədlərin sayına böləcəksiniz. Deməli, ədədləri toplayıb, onların sayına böləcəksiniz. Yəni, ədədi orta bərabər olacaq. Gəlin, kəsir xətti çəkək. Buradakı ədədləri toplayaq. 45, 61, 55, 70 və 79-u toplayıb 5-ə böləcəksiniz. Çünki 5 ədəddən söhbət gedir. Böləcəksiniz 5-ə. Çünki 5 ədəddən söhbət gedir. 45, 61, 55, ondan sonra 70 və 79. Toplayanda deməli eləyir 310. 310 da 5-ə böləcək. Çünki 5 ədəddən söhbət gedir. 310 da 5-ə böləndə 62 eləyir. Deməli, doğru cavabımız A variantı olacaq. Növbəti suala keçirik, deməli. 32-ci sual. 32-ci sual isə üç bucağa aid olan sualdır. Deyir ki, üç bucağın birinci bucağı düz bucaqdır, ikinci bucağı 62 dərəcədir. Üç bucağın üçüncü bucağını tapın. Deməli, söhbət düz bucaqlı üç bucaqdan gedir. Bir bucaq 90 dərəcədir, düz bucaq 90 dərəcə deməkdir. Yəni, bu bucaq 90 dərəcədir. İkinci bucaq, deməli, 62 dərəcədir. Tutaq ki, bu bucaq olsun. 62 bizə üçüncü bucağı soruşur. Deməli, necə tapacaq? Üç bucağın bucaqlarının cəmi 180-dir. 180-dan digər 2 bucağın cəmini çıxacaq. Yəni, 62 ilə 90-ın cəmini çıxacaq. 180-dan da 152 çıxanda, deməli, o da neçə eləyəcək? 28 dərəcə. Deməli, 3 bucağın 3-cü bucağı 28 dərəcə olacaq. Cavab D variantı olacaq. Deməli, 3 bucağın yadda saxlayırıq. Daxili bucaqlarının cəmi 180, xarici bucaqlar isə 360 dərəcədir. Növbəti sual həcm məsələsidir, qablandır. Deyir, tutumu 2 litr olan boş qabı əvvəl 375 ml, sonra 640 ml su tökdülər. Qabın tam dolması üçün nə qədər su tökülməlidir? Əvvəlcə biz litri çeviririk millilitrə. Biz bilirik ki, 1 litrimiz 1000 ml-dir, deməli 2 litrimiz 2000 ml olacaq. İndi qaba da nə qədər su töküblər? 375-dən 640-ı topluyuruq. Boş qaba bu qədər su töküblər. 375-dən də deməli 640 ədədini toplayanda bu da 1015 litr, millilitr su eləyir. Deməli 1015 millilitr su töküblər. O zaman qabda nə qədər su qalıb? 2000-dən çıxacaq dərhal. Yəni bu qabın tutumundan çıxacaq.
1015-i, yəni qabda olan suyun miqdarını 2000-dən də deməli 1015 çıxanda bu da bizə 985 verəcək. Yəni 985 millilitr. O da hansı variantı bizə verir? C variantını verir. Gəldik deməli növbəti suala baxırıq. Yəni 34-cü suala. 34-cü sual isə ifadədir. Deməli burada A üstə gələk 136 vur 2 bərabərdir 548 ifadəsində A-nın 2 mislini tapın. Əvvəlcə biz A-nın qiymətini tapıb aldığımız cavabı 2-yə vuracağıq. A üstə gələk 136 ədədini gəlin 2-yə vuraq. 136-nı 2-yə vuranda 272 eləyir. Bərabərdir 548. Buradan da A-nın qiymətini tapacağıq. A-nın qiymətini tapanda təzədən 548-dən 272-ni çıxacağıq. 548-dən də 272-ni çıxanda 276 qalır. Və aldığımız cavabı 2-yə vuracağıq. Çünki bizə deyir ki, alınan ədədin 2 mislini, yəni A-nın 2 mislini tapın. Misli də vurmaqdır. 276-nı 2-yə vuracağıq. 276-nı 2-yə vuranda 552 eləyir. Deməli, doğru cavab olacaq C variantı. Yəni, üçüncü cavab C variantı. Gəldik növbəti suallara baxırıq. 35-ci suala. 35-ci sual hesab əməlinə aid olan sualdır. Deməli, burada biz necə yazacağıq? Əvvəlcə, mörtərzənin içini hesablayacağıq. Yəni, 3045 ədədini böləcəyik 5-ə. 3045 ədədini də deməli 5-ə böləndə bu da bizə verəcək 609. Aldıq mı 609? Ondan sonra isə 609-un üzərinə 2096-nı gələcəyik. 696 üstə gələk 2096. 609-un üzərinə 2096-nı gələcəyik. Bir dəqiqə, deməli, birinci növbədə biz nə edirik? Bax, birinci burdan yazıram. 3045-i bölürük 5-ə. O da elədi 609. Ondan sonra isə 609-un üzərinə gələcəyik 2096-nı. 609 üstə gələk 2096. 609-la da 2096-nı toplayanda bu da bizə verir 2705. Yəni, mörtərzənin içərisində aldıq 2705. Üzərində də yazırıq 2705. Mörtərzəyə belə bir cavab aldıq. Ondan sonra isə 3-cü 426-nı böləcəyik 3-ə. 426-nı 3-ə böləndə o da deməli düşəcək. 426-nı 3-ə böləndə 142 düşəcək. Ondan sonra isə biz ardıcıl hesablayacaq da. Burada tapdıq 142. Deməli, o 130.987 ədədindən əvvəlcə çıxacaq mörtərzənin içərisində aldığımız cavabı, yəni 2705-i və alınan cavabdan da təzdən 142-ni çıxacaq ən axırda. Yəni, deməli, 130.987-dən 2705-i çıxanda o da eləyir 128.282 cavab eləyir. 128.282 eləyir. Təzdən də 128.282 cavabından biz çıxacaq. Deməli, 282 cavabından biz çıxacaq 142-ni. Gəlin çıxaq 142-ni. Deməli, bu da bizə verəcək 128.140. Yəni, doğru cavabımız olacaq 128.140. O da A variantını bizə verir. Gəldik növbəti suala. Deməli, 36-cı sual. Bu isə tənliklə bağlı sualdır. Deməli, deyir ki, x çıxılsın 5678 üstə gələk mörtərzə içərisində 4565 bölək 5 çıxaq 379 bərabərdir 3862. Deməli, birinci növbədə biz mörtərzənin içini həll eləyəcəyik. Yəni, 4565 ədədini 5-ə böləcəyik. 4565-i 5-ə böləndə neçə eləyir? Gəlin bölək, 4565-i 5-ə böləndə 913 eləyir. Bura tapdıq 913. Ondan sonra isə 913-dən 379-u çıxacaq. 913-dən də 379-u çıxanda, deməli, bu da bizə verəcək 534 verəcək. Tapdıq 534. Ondan sonra isə 3-cü növbədə nə edəcəyik biz? Deməli, artıq aparıb tənlik kimi yerinə yazacaq. X çıxılsın 5678, üstə gəlinsin, deməli, 534 bərabərdir 3862. Bax, bu tənliyi həll edəcəyik. İndi mənfi, deməli, 5678-lə də 534-ü toplayanda, elə bir böyükdən kiçik çıxırsan da, 5678-dən çıxırsan 534-ü, 5144 qalır, işarə mənfi qalır da. Yəni, 5678, yəni mənfi də müsbət toplayana bilikdə böyükdən kiçik çıxırıq və 5678 böyük olduğu üçün onun işarəsini yazırıq. Yəni, x çıxılsın 5144 bərabərdir 3862 olur. İndi burada da x-i tapanda işarə dəyişir sağdan sola keçirəndə. 3862-nin üzərinə gələcək 5144-ü.
3862-də üzərinə 5144-ü gələndə 9006 cavabı eləyir. Deməli, düzgün cavab olacaq 9006, yəni A variantı. Gəldik növbəti suallara, deməli 37-ci suala baxırıq. 37-ci sual isə deməli çevirmə ilə tənlikdir. 5 kilometr 752 metr çıxılsın x bərabərdir 4389 metr. Deməli burada biz hər ikisini metrə çevirəcəyik. Yəni 5 kilometri metrə çevirəndə neçə eləyir? 5000 metr eləyir. 1 kilometrimiz 1000 metrdir. 5000-də üzərinə 752 gələcək. Yəni olacaq 5752 çıxılsın x bərabərdir 4389. İndi burdan da x-in qiymətini tapanda x burada məhsul çıxılandı da, yəni azalandan fərqi çıxacaq. 5752-dən çıxacaq 4389-u. Buradan da x-in qiymətini tapacaq. X bərabər olacaq 5752-dən 4389-u çıxanda 1363 metr eləyir. Deməli, doğru cavabımız D variantı olacaq. Gəldik, deməli, növbəti sualın izahına baxırıq, 38-ə. 38-ci sual yenə ifadə qurmaqdır. Biz ifadəni hesablayıb, sonra verilən ifadə, ədədi A-nı tapıb, sonra yerinə qoyub hesablayacaq həm A-nı, həm B-ni. Əvvəlcə gəlin A-nı tapaq. Yəni, 2345 ədədini 5-ə bölüb, 234 çıxacaq. 2345-i də 5-ə böləndə, deməli, eləyir 469, 469-dan da 234 çıxanda 235 qalır. Yəni, A-ya biz 235 tapdıq. Yazıram burada, A bərabərdir 235. İndi bu qayda ilə B-ni tapaq. B-ni tapanda isə 9084-dən çıxacaq, 8760-ı. 9084-dən də 9084-dən 8760-ı çıxanda o da eləyir 324. Bundan sonra isə deyir ki, A üstə gəl B. Yəni, B-yə də tapdıq 324. İndi biz A ilə B-ni toplayacaq. Yəni, burada yerinə qoymaq üçün A üstə gəl B. 235-dən 324 toplayıb, aldığımız cavabdan 109-u çıxacaq. 235-lə də 324 toplayanda 559 eləyir və cavabdan da 109 çıxanda 450 eləyir. Deməli, düzgün cavabımız A variantı olacaq. Gəldik növbəti 39-cu suala baxırıq. 39. Bizə deyir ki, ən böyük fərq, bu da statistika aid olan sualdır. Ən böyük fərq bizə verib ki, deməli, 59 olarsa x-i tapın. Bax, bu statistika aid olan sualdır. Ən böyük fərq nə gedir? Adından da məlumdur da. Sıradakı ən böyük ədəddən ən kiçik ədədi çıxırsınız. İndi burada, deməli, ən böyük fərq 59-dur. Bax, burada biz sıranın ən böyük ədədi nədir? 62. 62-dən x-i çıxacaq və 59-a bərabər eləyəcəyik. Buradan da x-in qiymətini rahat tapa bilərik. Deməli, x-in qiyməti 3-dür. Cavab B-dir. Bax, x-in yerinə həqiqətən 3 dursa, ən böyük fərq 59 olar. Yəni, burada ən böyük ədəd hansıdır? Sıramızda 62-də. Ən böyük fərq adından da məlumdur. Ən böyükdən ən kiçik çıxırsan. 62-dən burada indi ədədi x verib. Deyib, x-i çıxıb 59-a bərabərsən. Buradan da x-in qiyməti 3 olacaq. Cavabımız 3-dür. Yəni, B variantı. Gəldiyin növbəti 40-cı suala baxırıq. Bizə deyir ki, sahəsi 90 cm kvadrat olan düzbucaqlının eni 6 cm-dir. Bu düzbucaqlının perimetrini tapın. İndi bu düzbucaqlının sahəsi varsa, eni varsa uzunluğunu artıq rahat tapa bilərik. Düzbucaqlının sahə düsturu necədir? Uzunluğu vurursunuz enə. Tutaq ki, deməli, uzunluğumuz, enimiz burada, B-miz 6-dır. İndi A-nı tapa bilərik də, B olsun en, yəni 6 vurulsun A, A-nı tapa bilərik, bərabərdir 90. Buradan da düzbucaqlının uzunluğu A 15 olacaq. İndi bizə perimetr istəyir. Perimetr nədir? Uzunluqdan eni toplayıb 2-yə vurursunuz. Yəni, A ilə B-ni toplayıb 2-yə vurursunuz. Düzbucaqlının perimetrinin düsturu. Yəni, 15 ilə 6-nı toplayıb 2-yə vuracaq. Mürtərzə enisi 21 eləyir. 21-i də 2-yə vuranda 42 olur. Deməli, düzgün cavabımız E variantı olacaq. Gəldik növbəti suala, 41-ci suala. Aha, bizə deyir ki, dərzi bir top parçadan 20 metr kəsdi. Deyir ki, bu topda olan ümumi parçanın altda bir hissəsinə bərabərdir. İndi bizə deyir ki, topda nə qədər parça var idi. Bu, hissəsinə görə ədədin tapılmasıdır. Ümumi parçanın altda biri isə, yəni tapırsınız ki, hansı ədədin altda biri 20-dir, ona əsasən siz parça, topda nə qədər parça olduğunu tapacaqsınız. Yəni, altda biri 20 olan ədəd, elə bir 20-ni bölürsən altda 1-ə, o da tərsinə vurursan da, 20-ni vurursan 6-ya bölürsən 1-ə, o da eləyir 120. Deməli, topda 120 metr parça var, C variantı doğrudur. Hissəsinə görə ədəd tapdıq.
Əgər soruşsaydı ki, deməli nə qədər parça qaldı, diqqətli olun ha. Onda 120-dən axırda 20-ni çıxardınız. Yəni 20-si kəsilib 100-ü qalıb. Amma bizə elə demir axı, deyir nə qədər parça var idi. Elə cavab C variantı olacaq. Bəlkə orada çaşıb 20 çıxa bilərsiniz, amma diqqətli olmaq lazımdır. Növbəti 42-ci suala baxırıq. Deyir ki, düz bıçaqlı şəklində olan bağın uzunluğu 56 metr, eni isə uzunluğunun 1/5 hissəsinə bərabərdir. Deməli, əvvəlcə biz bu düz bıçaqlımızın enini tapaq. Görək, enimiz nə qədər olsun. Uzunluğu bizə verib 56 metr, uzunluğa yazıram 56. B isə, yəni en, uzunluğun 1/8-dir. Yəni, 56-nın 1/8 hissəsini tapacağım. 56-nı da, yəni 8-ə bölüb 5-ə vuracağım. 56-nı 8-ə böləndə 7 edir. 7-yə 5-ə vuracağım. Burada düzəliş edeyim. Deməli, bir dəqiqə. A burada oldu 56. B isə olacaq. Yəni, en 56-nın 1/8 hissəsi. Yəni, 56-nı 8-ə bölüb 5-ə vuracağım. O da eləyəcək 35. Düzdür. Deməli, enimiz 35-dir. İndi deyir ki, bu bütün sahənin və bağda yalnız meyvə ağacları əkilmişdir və bu bütün sahənin 4/3 hissəsidir. Deməli, biz indi sahə tapacağıq. Sahə necə tapırıq? Uzunluğu enə vururuq da. A-nı vuracağıq B-yə, yəni 56-nı vuracağıq 35-ə. 56-nı da 35-ə vuranda, deməli, bu bağımızın sahəsi 1960 metr kvadrat olacaq. İndi tələsməyin. Bizə axırda deyir ki, meyvə bütün sahənin 4 yalnız meyvə ağacı bu bütün, bizə bağın boş qalan hissəsinin sahəsini soruşur. Əgər 4/3-ü meyvədirsə, bax meyvə 4/3-dür də, düzdür? Meyvəmiz nə qədərdir? 4/3. Onda yerdə qalan hissə, yəni boş hissə nə qədər olacaq? 4/4-dən 4/3-ü çıxacağıq, boş hissə olacaq 4/1. Yəni axırda biz deməli 1960-ın 4/1 hissəsini tapacağıq. Çünki bizdən boş hissəni istəyir. 4/3-ü doludur, yəni meyvədir. Bizdən boş hissə istəyir. 1960-ın 4/1 hissəsini tapacağıq. Yəni 1960-ı 4-ə bölüb 1-ə vuracaqsınız. O da eləyəcək, deməli, 490. Cavab olacaq 490. Hansı variant doğrudur? D variantı doğru cavab sayılır. İndi isə keçirik. Yəni meyvə soruşsaydı 4/3-ü tapardıq. Keçirik 43-cü suala. Kvadratın daxilinə çevrənin radiusunun, kvadratın daxilinə çəkilmiş çevrənin radiusu ən kiçik iki rəqəmli tək ədəddir. Kvadratın perimetri, deməli, neçə santimetrdir. Biz də kvadrat çəkirik və onun daxilinə çevrə çəkirik, kvadratın daxilinə çevrə çəkirik və bizə deyir ki, radius ən kiçik iki rəqəmli tək ədəddir. Ən kiçik iki rəqəmli tək ədəd, deməli, özə rəqəmləri müxtəlif demir, ha. Deyir ki, ən kiçik iki rəqəmli tək ədəd 11-in özüdür. İndi deməli, bu radiusumuz 11-dirsə, radius, bax, bura 11-dirsə, bura da 11-dir də, radius diametrin yarısıdır. Onda deməli, bu çevrənin diametri 11-i 2-yə vuranda neçə edir? 22-dir. Diametr də, deməli, kvadratın tərəfinə bərabər olur. Yəni, bax, şəkildən də aydındır da, bax, bu diametr, yəni bütöv diametr, kvadratın tərəfinə bərabər olur. Deməli, belə çıxır ki, kvadratın tərəfi 22 santimetrdir. Bizdən də kvadratın perimetrini istəyir. Perimetri necə tapılır? 4-ü vururuq A-ya. Yəni, 4-ü vuracaq 22-yə, 4-ü də 22-yə vuranda o da 88 eləyəcək. Deməli, kvadratın perimetri 88-dir. Deməli, buradan nəticə çıxarır ki, çevrə düşür imtihanı. Kvadratın tərəfi, bax, yenə deyirəm, kvadratın tərəfi çevrənin diametrinə bərabər olur. Diametr də radiusdan 2 dəfə çoxdur. Yəni, radius 11-dirsə, diametr 22 oldu, tərəf də 22 olur. Perimetri isə 22-ni 4-ə vurursunuz, 88 olur. 44-cü sual. Bərabər yanlı üç bıçağın yan tərəfin uzunluğu 5 cm, perimetri 13-dür. Bu üç bıçağın oturacağın uzunluğunun 3 qatını tapın. Yan tərəflər bildiyimiz kimi bir-birinə bərabər olur. Bura 5-dirsə, bura da 5-dir. Avtomatik oturacaq 3 olacaq da. Yəni, perimetr nəyə bərabərdir? Perimetr 3 tərəfin zəminə bərabərdir. Əgər 3 tərəfin zəmi 13-dür, yan tərəflər 10-dursa, cəmləri, deməli, üçüncü tərəf, yəni tutaq ki, C tərəfi artıq avtomatik 3 olacaq. Deməli, oturacağımız 3-dür. İndi deyək ki, oturacağının 3 qatı neçə santimetrdir? 3-ü vuracaq 3-ə, burada 3 qat deyir. Ona görə 9 olacaq. Yəni, bu oturacağı 3-ə vuracaq, 9, o da B variantını bizə verəcək. Gəldik 45-ə. Oğlan hər biri 1 manat 20 qəpiyə, 8 dəftər və hər biri 80 qəpikdən bir neçə qələm aldı. O alınan ləvazimatlara cəmi 21 manat 60 qəpik pul verdi. Deməli, bir neçə qələm aldı. 8 dənə dəftər alıbsa, əvvəlcə biz 1 manat 20 qəpiyi qəpiyə çevirək. 1 manat 20 qəpik 120 qəpik eləyir. İndi 8 dənə dəftər alıbsa, 120-ni vuracaq 8-ə.
O da eləyəcək 960 qəpik. Deməli, 960 qəpiyini bu oğlan nəyə xərcləyib? Dəftərlərə. Onda deməli, bizdən daxilə qələmi soruşur da, 21 manat 60 qəpiyi də biz qəpiyə çevirsək, 2160 qəpik eləyəcək. 1 manatımız 100 qəpikdir, 2160 qəpik eləyəcək. Onda deməli, yerdə qalan pulları qələmə xərcləyəcək. 2160-dan çıxacaq 960-ı, 2160-dan da 960-ı çıxanda, deməli, o da eləyəcək 1200 qəpik. Yəni, 1200 qəpik oğlan nəyə xərcləyibdir? 1200 qəpiyini xərcləyibdir qələmlərə. Bax, bu 1200 qəpik qələmlərə xərclənibdir. Bəs nə qədər qələm alıbdır oğlan? Deməli, burada verib də 80 qəpikdən alıbdır. 1200 də böləcəyik 80-a, qələmlərin sayını tapacaq. 1280-ə böləndə o da 15 eləyir. Deməli, oğlan 15 dənə qələm alıb, düzgün cavab A variantı olacaq. Gəldik 46-cı suala. Deyir ki, 3 yeşikdə albalı var. 2-ci yeşikdə 1-dən 2 dəfə, 3-dən isə 1-dən 4 dəfə 4 kilogram çox albalı var. 1-ci yeşikdə 19 kilogram albalı varsa, 3 yeşikdə nə qədər albalı var? 1-ci yeşiyi bizə verib 19 kilogram. İndi deyir ki, 2-ci yeşikdə 1-dən 2 dəfə çox. 2-ci yeşikdə 1-dən 2 dəfə çoxdursa, 19-u vuracağıq 2-yə. O da olacaq 38 kilogram. Deməli, 2-də 38 kilogram albalı var. 3-cüdə isə 1-dən 4 kilogram çox. 1-də nə qədər albalı var idi? 19. İndi 3-cüdə 10 olacaq. 19 üstə gələk 4. 23 kilogram albalı var. İndi bizə deyir ki, cəmi nə qədər albalı var? Bu üçünü toplayacaq. 19 üstə gəlinsin 38. O elədir 57. 57-nin də üstünə 23 gələndə 80 olacaq. Deməli, ümumi 80 kilogram bizdə albalı var. Bax, bir də, yəni C variantı. 1-ci yeşik 19 verib, 2-də 1-dən 2 dəfə çox 38 edir. 3-cüdə də 1-dən, yəni çox 4 kilogram çoxdursa, o da 23 edir. Sonra hər üçünü topluyuruq, yəni cavabı tapmış olduq. Gəldik növbəti 47-ci suala. Otağın eni 8 metr, uzunluğu 12 metrdir. Otağa hər tərəfdən, yox, 1 kvadrat metrin qiyməti 13 manat olarsa, parket 13 manat olan parket düşündür. Parket üçün neçə manat pul xərclənir? Əvvəlcə biz otağın sahəsini tapacağıq. Otağın sahəsini tapanda 8-i 12-yə vuracağıq. Deməli, o da eləyəcək 96 metrin kvadratı. Deməli, bu otağımızın sahəsi 96 metrin kvadratıdır. İndi bizə deyir ki, 1 kvadrat metr üçün 13 manat pul xərclənib. Deməli, parket döşənib. İndi 96-nı da vuracağıq parketin qiymətinə 13-ə. O da eləyəcək 1248 manat. Deməli, düzgün cavabımız olacaq C variantı. Gəldik növbəti. Burada yəni kvadrat metr sözü varsa, o sizə işarə verir ki, sahədən söhbət gedir də. Sahə necə tapılır? Kvadrat metr olur da, üst 2 olur. Gəldik son 3 suala, 48-ə. Bizə deyir ki, aralarında məsafə 35 kilometr olan əks istiqamətdə 2 avtobus yola düşür. Onlardan birinin sürəti 69 kilometr saatdir. 3 saatdan sonra onlar arasında məsafə 464 olur. Deməli, bax, bu maşınlar arasında məsafə bəri başdan 35 kilometrdir. Yəni, gedilməmiş məsafədir. Və avtomobillər əks istiqamətdə hərəkət elədilər və artıq bu məsafə qalxdı oldu 464. Bu 464-dən 35-ini maşınların heç biri getməyib axı. Ona görə başdan ara məsafəsini çıxırıq. 464-dən 35 çıxanda o da qalır, deməli, 429 kilometr. Ondan sonra deyir ki, birinin sürəti 69-dur və 3 saat gedibdir. 3 saat gedibsə 69-la, 69-u 3-ə vurursunuz, o deyir 180, 207 kilometrdir. Yəni, birinci maşın 207 kilometr yol gedibdir. O zaman yerdə qalan yolu, yəni 429-dan çıxırıq 207-ni, yerdə qalan yolu 429-dan 207 çıxanda, deməli, yerdə qalan yolu ikinci maşın gedib, 222 kilometrini ikinci maşın gedib və bizə, yəni avtobus gedib də, deməli, ikinci avtobus gedib, bura 2 yazıram və indi biz bunun sürətini tapmalıyıq, o da 3 saat gedib də, yəni 222-ni nəyə böləcəyik, 222-ni 3-ə böləcəyik və ikinci avtobusun sürətini tapacaq. 222-ni də 3-ə böləndə o da eləyir 74, deməli, düzgün cavabımız C variantı olacaq. Gəldik növbəti 49-cu suala baxırıq. Deyir ki, biri digərindən 4 yaş böyük olan 3 bacının yaşları cəmi ən kiçik 3 rəqəmli tək ədəddən 52 vahid böyükdür. Böyük bacının neçə yaşı var? Ən kiçik 3 rəqəmli tək ədəd, yəni rəqəmləri müxtəlif demir. Ən kiçik 3 rəqəmli tək ədəd deyirsə, 101-i götürürük də. Deməli, yaşları cəmi ən kiçik 3 rəqəmli tək ədəddən 52 vahid böyükdür. 101-in də üstünə 52 gəlirik.
O deyir 153. Bax, yenə də deməli burada iki üsulla tapa bilərik. Ya 153-ü 3-ə bölə bilərsiniz. Çünki 3 dənə bacıdan söhbət gedir. Baxın, 3 bacı deyir. 153-ü 3-ə bölərsiniz. Rahat yolun deyirəm, yəni 51. 51 evin ortancılı olar. Bura yazıram. İndi aralarda da 4 yaş fərq var da. Deməli, balaca bacının 47 yaşı olar 51-dən 4 çıxanda. Böyük bacı isə olar 51-in üstünə 4 gələndə 55 olar. Bu ortancılı oldu, ortada yazdığımız. Bu isə kiçik bacı oldu. Aralarda da 4 yaş fərq var. Məsələn, şərtində verib o 4-ü. Bizdən də böyüyü soruşduğu üçün cavab 55-dir. Bu üsuldan tapa bilərsiniz. Digər üsul isə, yəni tam istama deldə eləmək olar, tənlikdən deldə eləmək olar. Məsələn, tənlikdən yazanlar belə yazır. Biri x-dir, ikincisi x üstə gəl 4, böyük isə olur x üstə gəl 8. Və bunları toplayıb yenə də 153-ə bərabərlik. Yəni, bayaq dedik də 153, ən kiçik üç rəqəmli ədədin üzərinə 52 gəldi, tək ədədin 153. Tənliyi həll eləsək, 3x üstə gələk 12 bərabərdir, 153 olur. 3x bərabərdir, 141 olur. 141-i də 3-ə böləndə 47 olur. Yəni, ondan sonra da aparıb yerinə qoysan. Kiçik 47-dir, ortancıl 51-dir, böyük 47-dir, 8 gələndə 55 eləyir. Yenə də eyni cavabı alırıq. D variantı. Gəldi nəhayət sonuncu suala. Sürəti 23 km saat olan kater durğun suda 3 saat çayın axını ilə isə 4 saat yol gedir. Çayın axma sürətinin 3 km saat olduğunu nəzərə alaraq katerin getdiyi yolun ümumi uzunluğunu tapın. Deməli, yadda saxlayın, burada həm durğun suda verib, həm də ki, axın sözü veribdir. Durğun suda yadda saxlayın ki, çayın sürəti nəzərə alınmır. Burada ancaq katerin sürəti olur. Yəni, burada çay nəzərə alınmır da, ancaq katerin öz sürəti olur. Ona görə də katerin sürəti neçədir? 23. Burada verib, deməli, kater 23-dür. Çay isə neçədir? Çay isə, deməli, 3-dür. Yəni, 23-ü birbaşa vurursunuz 3-ə. Çünki durğun suda 3 saat yol gedib. 23-ü 3-ə vuranda 69 km edir. Yəni, 69 kilometrini gedir. İndi bizə deyir ki, bir də deyir ki, axın sözü var. Axın sözündə isə biz katerlə çayı topluyuruq bildiyimiz kimi. Çünki çay da 3-dür. Çünki sürət artıq olur da. Məsələn, axına qarşı desə çıxardıq. 23-dən 3-ü toplayıb, axınla 4 saat yol gedib. Ona görə 4-ə vururuq. 26-nı 4-ə vuranda o deyir 104 kilometr. 104 kilometr. Axırda deyir, cəmi nə qədər yol gedib. 69-la da 104-ü topluyuruq. Ona 173 km edir, yəni A variantı. Gəldik sınağın sonuna. İnşallah ki, video izahın köməyi dəydi hər biriniz üçün. İnşallah kanala abunə olmağı unutmayın. Növbəti canlı izahlarda görüşənə qədər videonu bəyənin, paylaşın, qoy, hər kəs yararlansın. İnşallah növbəti dərslərdə görüşərik. Onlayn dərslərə qoşulmaq üçün həm ödənişli, ödənişsiz qruplar da var. Hansısa qoşulmaq istəsəz, bax, bu nömrə ilə əlaqə saxlaya bilərsiniz. 070-367-32-22 nömrəsi. Hər birinizə uğurlar arzulayıram. Növbəti video izahlarda görüşənə qədər. Sağ olun.